kemuliaan. Namun sungguh di fitnaya kumajan lar mustardus. Sambil batan Azerbaijan. Karabağ'ı azad edilmeye, o kadar Karabağ'ı azad edilmeye hazırız. Hatta himnin horla bir yerde, orkestrayla bir yerde okunmasını gözlemeden bile hamı bir ağızdan Azerbaycan Respublikası'nın devlet himnini okudu. Eşk olsun sizlere. Hürmetli miting iştirakçıları, hürmetli hanımlar ve beyler, biz artık Azerbaycan Halk Hareketi'nin Karabağ'a azatlık, işgala son talebiyle teşkil ettiği mitingi açmış olduk. Hürmetli miting iştirakçıları, sizi Milli Azatlık Hareketi'nin yetişinde ve torpaklarımız uğrunda dövüşlerde şehit olmuş soydaşlarımızı yad etmek için bir dəqiqəlik saygı duruşuna davet edirəm. Teşekkürler, ruhları şad olsun. Əziz həmvətənlər, iktidarın Qarabağ mitinginə paytaxtın mərkəzindən uzaq bir nöqtəsində yer ayırması bu məsələnin onun gündəliyində uçlar bir yer tutduğunun göstəricisidir. Buna görə də biz bu iqtidara deyirik. Miting üçün paytaxtın deyil, ölkənin ən uçlar nöqtəsini təyin etsəydin belə mitingimizi keçirəcəkdik. Bizim üçün ölkənin hər bir nöqtəsi Qarabağdır. Yaşadığımız her bir an Qarabağdır. Qarabağ! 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 Aziz həmvətənlər, bugün mitingimizə en muhtelif sebeplerden minlerle soydaşımız gelebilmemiştir. Ele bu sebepten size bütövlükte 10 milyon soydaşımızın temsilcisi kim bakırık. Mitingimize 10 milyon soydaşımızın mitingi değerini veririk. Mitingde iştirak etmeyen vatandaşlarımızı ele burada sıralarımızda hesap edir, saygıyla salamlayırık. Bugün vətənin hüdudlarından kənarda olan soydaşlarımızı saygı ilə, sevgi ilə salamlayırıq. Bilirik ki, onların qəlbi bu dəqiqələrdə bizimlə birlikdə vurur. Qarabağ deyə vurur. Ayrıca Qurban bəy salamlayır və deyirik. Qurban bəy, bugünkü fəaliyyətinizlə adınızı Milli Azadlıq Hərəkəti tarixinə yazdırmaqdasınız. Sizə bundan sonra da iti zəka, dərin təhlil, sərrast münasibət arzuluyuruq. Mükafatınız isə hamımızın
hamımıza arzuladığımız olacak. İşğaldan kurtarılmış Qarabağ, problemlerden arındırılmış Azerbaycan. Qarabağ! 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 Qarabağ bizimdir, bizim olacak. Qarabağ bizimdir, bizim olacak. Qarabağ bizimdir, bizim olacak. Əziz həmvətənlər, mövcud iqtidarın Qarabağ məsələsinə etinasız, saygısız münasibəti